Bizdə hazırda 9 maşın var. İdara işçiləri yüksək səviyyədə bütün bu su axar kanalları, kollektorları hamısında təmizləmə işləri aparıblar. Heç bir problemimiz yoxdur. Lənkəranın mərkəzi küçələrində çəkiliş apararkən idarə tərəfindən ayrılan nəinki 9, heç bir maşına belə rast gəlmədik. Məsələ burasındadır ki, Vüqar müəllim bir neçə gün bundan əvvəl CTV-yə verdiyi müsahibəsində şəhər ərazisində bütün su axar kanalların və kollektorların hər səhər təmizləndiyini demişdi. Amma nədənsə biz tam əksi ilə rastlaşdıq. Payızın ilk güclü yağışı bir daha onu sübut etdi ki, Lənkəran qışa tam hazır deyil. Baxmayaraq ki, aidiyyatı qurumlar Lənkəranın qışa tam hazır vəziyyətdə olması ilə bağlı bəyanat verirlər. Amma biz burada tamlıq bir şeyə rast gəlməsək də, heç yarımçıq bir şeyə də rast gəlmədik. Fakt göz qabağındadır. Görünən kəndə nə bələdçi? Yağıntı nəticəsində hətta Lənkəranın mərkəzində bəzi asfalt küçələr sel sularına qərq olub. Tez-tez asfalt örtüyü çəkilən həmin yollarda iri su gölməçələri yaranıb. Yollarda sel suları avtomobillərin və piyadaların hərəkətinə maneçilik törədir. Yağan leysan yağışlar küçələri keçilməz vəziyyətə salıb. Hətta vəziyyət o yerə çatıb ki, məişət tullantılarını yuyaraq şəhər mərkəzinə qədər gətirib çıxarıb. Qurund suları daha çox Lənkəranın Zərfə Əliyeva prospekti, Kamil Kazımov, Məmmədəmin Rəsulzadə, Nizami, Səttarxan və Koroğlu küçələrində problemlər meydana gətirib. Bir sözlə, əvvəllər Lənkəran qışın sərt soyuğunda iflic olurdusa, indi payızın ilk yağışında rayon eyni aqibəti yaşayır. Yağışın yağması və qabaqlayıcı tədbirlərin vaxtında görülməməsi səbəbindən həyət evləri kanalizasiyadan axıb gələn çirkab sularına qərq olub. Bu da sakinləri bir çox çətinliklərlə üz-üzə qoyub. Hər il belədir, indi büyüklükçü deyil ki, bu sənə bir sərandan çəkən yoxdur da, bu kanalizasiya yoxdur, su getmir qabaqdan da. Həyət dolub suyla, ev uçulsa indi necə olacaq? Açına kim belə olacaq? Həyətə düşmək olmur, işə çıxa bilmirəm. Bu yandan su içində də işə edə bilməmişəm bir, qalmışam yolda. Aytən Sakit qızı Elşən Əhmədov, Lənkəran.